Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Erməndər kanal şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edirəm. Ukrayna'da hərbi əməliyyatlar başlayandan bəri Rusiya silahlı qüvvələrinin 38140 hərbiçisi məhv edilib. Report xəbər verir ki, bu barədə Ukrayna silahlı qüvvələrinin başqərargahının məlumatı da bildirilib. Qeyd olunub ki, Ukrayna silahlı qüvvələri son sutka ərzində isə 140 Rusiyalı ərzini məhv edib. Məlumata görə Rusiya silahlı qüvvələrinin digər döyüş itkiləri də getdikcə artmaqdadır. İyunun 16-sı saat 04:00-dan 04:50-yədək Ermənistan silahlı qüvbələrinin bölmələri Dövlət sərhədini Basarkəçər rayonunun Yuxarı Şorça yaşayış məntəqəsi istiqamətində yerləşən bir neçə mövqeyisindən ordumuzun Kəlbəcər rayonunun Zəylik yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərinə müxtəlif növ atıcı silahlardan intensiv atəş açıb. Bu barədə ordu.az-a Müdafiə Nazirliyindən bildirilib. Azərbaycan ordusunun bölmələri tərəfindən görülən adekvat cavab tədbirləri nəticəsində qarşı tərəf susdurulub, itki yoxdur. Ukrayna ordusunun yeni silahlar alması Kremldə ciddi narahatçılığa səbəb olub. Britaniya hərbi kəşfiyyatı cümə axşamı gündəlik qiymətləndirilməsində Ukrayna müharibəsində dönüş yaranması haqqında məlumat verib. Rus ordusunun Ukraynədəki irəliləyişi durdurulub. Almaniyanın Tagesspiegel qəzeti Britaniya kəşfiyyatına əsasən yazır ki, son 3 gündə rus bölmələri 1 metr də irəliləyə bilməyiblər. Əskər çatışmazlığı var. Qəzet yazır ki, Kiyev qoşunları ABŞ-ın təchiz etdiyi HIMARS reaktiv yaylı mühit ateş sistemləri ilə çəpə xəttindən xeyli araldaqı sursat anbarlarını və komanda məntəqələrini atəşə tutur. Rusiyanın nəzarətində olan Mariupol şəhərindəki onlarla hədəf məhbet edilib. Qeyd olunur ki, Kiyevin yeni əks hücum taktikası özünü doğrultmaqdadır. Qərb silahlarının Ukraynanın əks hücumundakı üstünlüyünə çox kömək etdiyini bildirən Ukrayna hərbiçiləri Rusiyanın iri şəhərlərini hədəfə alıblar. Ukrayna komandanlığı təhvil aldığı çoxsaylı reaktiv yailı mətəş qruplarına böyük ümidlər bəsləyir. Almaniyanın Spiegel dərgisinin məlumatına əsasən, Rusiyaya qarşı müharibədə Ukrayna Qərbdən yeni reaktiv yailı mətə sistem ələb. Müdafiə naziri Aleksey Reznikov Twitterdə məlumatı təsdiqləyib. Düşmənə mərhəmət yoxdur başlığı ilə statusunda Reznikov yeni silahın fotosunu paylaşıb. ABŞ-ın MLRS M270 sistemlərinin 187 kilometr uzaqlıqdakı hədəfləri vurmaq gücündə olması haqqında məlumatlar var. Ukrayna komandanlığının qərbdən 300 kilometrlik hədəfləri vurmağa qadir olan raket atanlar istədiyini yazan Spiegel dərgisinin məlumatına görə, London Kiyevə uzaq mənzilli raketlər söz verib. Tweetdə M270 sistemlərindən yalnız birinin və ya bir neçəsinin təhvil verilib-verilmədiyi açıqlanmayıb. M270 sistemləri yük maşınında quraşdırılmış HIMARS-dan fərqli olaraq 6 əvəzinə 12 raket daşıya bilir. İndiədək Kiyev hər iki sistem üçün 80 kilometrlik mənzilli raketlər alıb. Bununla belə Reznikov və digər Ukraynalı komandirlər 300 kilometrə qədər mənzil olan raketlərə ümid bəsləyirlər. Artıq Almaniya hərbiçiləri də Ukraynalılara Kievin Berlindən alacağı Mars 2-ci sistemi üzərində təlim keçirlər. 12 raket atəşləyən Mars 2 80 kilometrlik hədəfləri vura bilir. 300 kilometr mənzili olan raketlərin alındığı təqdirdə Kievin apardığı əks hücum əməliyyatlarının daha da sürətlənəcəyi ehtimal olunur. Ukraynanın raket zərbələri Rusiyanın hücum potensialını əhəmiyyətli dərəcədə azaldıb. Ukrayna Müdafiə Nazirliyinin sözüsü Aleksandr Motizyanq ölkə televiziyasında bildirib ki, ABŞ istehsalı olan HIMARS rusları şoka salıb. Son bir neçə həftə ərzində düşmənin 30-dan çox maddi-texniki ərim obyekti məhv edilib. Motizyanq Reuters agentliyinə bildirib ki, Rus ordusunun güvəndiyi ciddi silahlar HIMARS tərəfindən məhv edilib. Bu məlumatlar Qərb silahlarının müharibiyə təsir etdiyini təsdiqləyir. Bəyənmək olar ki, 5 aydan sonra müharibə dinamikasının dəyişdiyini göstərir. Ukrayna ordusunun yeni silahlar almasının Kremldə ciddi narahatlıq oyatdığı açıq-aydın görünür. Prezident Putin'in hökumət üzvləri arasında dəyişikliklərə getməsinin silah sənayesinin gücləndirilməsi ilə bağlı olduğu bildirilir. Əskər çatışmazlığı problemini çözmək üçün Kremlin könüllülərdən ibarət 85 batalyonun yaradılmasına qərar verdiyi bildirilir. Batalyonlara daha çox qeyri-rusların cəlb olunacağı haqqında şaiələr gəzir. Rusiya parlamentinin qapalı iclasından yazan Spiegel dərgisi qeyd edir ki, Kreml Ukrayna rəsmini müharibə aparılması, bütün ölkə iqtisadiyyatının müharibə qanunlarına tabe edilməsi eləcə də ölkədə fövqəladə vəziyyətin elan olunması məsələlərinin müzakirəsi gedir. Rusiya parlamentinin üzvləri arasında arjotaj yarandığı açıq hiss olunur. Müzakirələrdə Qərb raketlərinin yaxında Rusiyaya düşəcəyindən ehtiyatlanan deputatlar ümumi səfərbərlliyə başlamağın vacibliyindən danışıqlar. Müzakirədən əvvəl Dumanın sözçüsü Vladimir Vasiliev mətbuat açıqlamasında bildirmişdi ki, müsahibədə 60 mövzu, 80-dən çox qanun layihəsi müzakirə olunmalı idi. Qərb mediasının Putinin provokator adlandırdığı Dmitri Rogozinin vəzifədən uzaqlaşdırılmasını Putinun yaxın çevrəsinin Qərblə apardığı gizli danışıqların nəticəsi sayanlar var. Frankfurter Alman Gezdetünün yazdığına görə, bu danışıqlarda Putinə Almaniyanın keçmiş kansleri Gerhard Schröder təmsil edir. Schroederin Ukraynalı siyasətçilərlə bir həftə əvvəl İstanbulda görüşməsi haqqında məlumatlar təsdiqlənib. Aparılan danışıqlarda Ukrayna tərəfinin mövqeyinin güclənməsini qeyd edən Qərb mediyası Schroederin atəşkəsə nail olmaq təklifindən yazır. Hesab olunur ki, Kremlin daha Ukraynada həyata keçirdiyi işğalçı əməliyyatları davam etdirmək gücü qalmayıb. Schroederin atəşkəs təklifinin Putindən gəldiyi ehtimal olunur. Qərb inkspertləri Khersonun Ukrayna hərbçiləri tərəfindən geri alınacağı təqdirdə Kremldə ciddi çaxışmaların baş verə biləcəyini proqnozlaşdırırlar. Başınyan hakimiyyətinin əsas məqsədi indiki məqamda atəşkəsini davam etdirməsi və hərbi əməliyyatların başlanmamasıdır. Bu sözləri Yeni Sabah.az açıqlamasında Bakı politoloqlar klubunun sədri siyasi şəhciz Zaur Məmmədov deyib. Politoloq bu gün Azərbaycan və Ermənistan xarici işlər nazir rəhbərlərinin Tibrizdə baş tutan iki tərəfli görüşü haqqında danışıb. Onun sözlərinə görə Ermənistan müharibədə ordusu dağılmış bir ölkədir. İqtisadi, siyasi, hərbi baxımdan Azərbaycana qarşı heç bir resursu yoxdur. Lakin bu o demək deyil ki, Ermənistan dövləti Azərbaycanla birbaşa sülh müqaviləsinin imzalanmasında israrlıdır. Əgər belə olsaydı, heç olmasa üçtərəfli bəyanatda yer alan bir məsələnin, qanunsuz Erməni silahlı birləşmələrinin ərazilərimizdən çıxarılması məsələsinin Ermənistan tərəfindən yerinə yetirildiyini görərdik. Amma biz onun şahidi olduq ki, hətta mineralaşmış ərazilərin xəritələri belə İrəvan tərəfindən qeyri-dəyiyliklə verildi. Saur Məmmədov əmindir ki, Ermənistan və onun havadarları yenə də 30 il olduğu kimi vaxt uzatmaqla məşğul olmaq istəyirlər. Amma cənab prezidentləngə çıxışı zamanı kifayət qədər ciddi şəkildə Rusiyaya və Ermənistana ismarıcı verdi. Onun çıxışından biz belə anlamış olduq ki, Azərbaycan Rusiyaya üçtərəfli bəyanatı pozduğunu, ona riayət etmədiyini, eləcə də Rusiyanın hərbi rəhbərliyinin özünə verdiyi sözü yerinə yetirmədiyini və vaxtın daraldığını xatırladıb. Yəni vaxt daralır və siz bizə başqa seçim yolu qoymursunuz. Başqa seçim yolu qoymursunuz. O da deməkdir ki, hərbi əməliyyatların yenidən başlanmasını, hər vətçilə üçtərəfli bəyanat yerinə yetirməyən tərəflər həyata keçirmək istəyirlər. Bu, xarici işlər nazir rəhbərləri arasında olan görüşdən bir gün əvvəl səsləndirilən bəyanatdır və bugünkü görüşə kifayət qədər ciddi şəkildə təsir edəcək. Xüsusilə Ermənistan tərəfinə təsir edəcək. Və yəqin ki, Ermənlər bu bəyanatdan sonra yenidən özlərini dırnaq qazısı mülayim aparmağa başlayaraq güya sülhsevər olduqlarını bildirəcəklər. Çünki bəlli məsələdir ki, onlar müharibədən qorxurlar. Çox təəssüflər olsun ki, 1.8 ay ərzində sadəcə vaxt apardı və nə Zəngəzur dəhlizi, nə də yeni mühtəsis demarkasiya ilə bağlı reallıqlar görülmədi. Siyasi analitik iddia edir ki, hazırda kifayət qədər ciddi şəkildə hərbi əməliyyat riski var və qanunsuz Erməni hərbi birləşmələri bölgəni tərk etməlidir. Dünən də cənab prezident qeyd etdi ki, biz buna dözməyəcəyik. Hesab edirəm ki, bu kifayət qədər ciddi bir məqamdır. O ki, qaldı xarici işlər nazirlərinin bu günkü görüşünə, əlbəttə ki, onlar arasında iki tərəfli görüşün baş tutması çox ciddi bir hadisədir. Artıq bir neçə müddətdir ki, Azərbaycan və Ermənistan arasında iki tərəfli təmaslara start verilib. Hər halda əminəm ki, Ceyhun Bayramov görüş zamanı Erməni həmkarı Ararat Mirzoyan'a onların yalnız iki seçimlərinin olduğunu işarə edəcəkdir və sərt şəkildə Ermənistanın etməli olduğunu bildirəcəkdir. Çünki bu o Ararat Mirzoyan dır ki, Ceyhun Bayramovla görüşdən bir neçə gün əvvəl bir neçə dəfə dırnaq q arası dağlıq Qarabağ münaqişəsi ifadəsindən istifadə etmişdi. Bu ifadə isə hətta paşinyan tərəfindən belə müharibədən sonra istifadə edilmirdi. Bu o Ararat Mirzoyandır ki, Qarabağın statusu ilə bağlı Madriddə və müxtəlif xarici diplomatlarla görüşdə son bir ayda bir neçə rəbi bəyanatlar vermişdi. Qısacası vaxt artıq daralıb və avqust-sentyabr ayları kifayət qədər ciddi aylardır. Bi şünurəm ki, iki ay ərzində Azərbaycan və Ermənistan arasındakı münasibətlərin müharibəyə və yaxud sülhə gedəcəyinin şahidi olacağıq, deyə müsahibimiz yekunlaşdırıb. Ukraynanın şərqində hərbi əməliyyatların intensivləşməsi, Rusiyanın Luqansk vilayətinin Lisichansk şəhərini işğal etdikdən sonra anonsunu verdiyi əməliyyat bazasının başa çatmasından xəbər verə bilər. konkret.az xəbər verir ki, bu qənaətə ABŞ-ın Müharibənin Tədqiqi İnstitutunun analitikləri gəliblər. 24 saat ərzində Rusiya qüvvələri eyni anda 5 istiqamətdə bir sıra quru hücumları həyata keçirdi. Slaviyanskin şimal-qərbində, Severskın cənub-şərqində, T-1302 Bakhmut-Lichansk yolu boyunca, Bakhmutdan cənub-şərqdə və cənub-qərbdə bu hücumlar təşkil olundu. Bu həmləllər Rusiya qoşunlarının Donbasa hücum əməliyyatlarını bərpa etməyə çalışdığını göstərir amma hücumlar hələ də kiçik və uğursuzdur. Əgər əməliyyat fasiləsi həqiqətən də başa çatırsa, o zaman ruslar qarşıdakı 72 saat ərzində hücumları genişləndirəcək və həmlələri davam etdirəcək. İnstitutun hesabatında deyilir, analitiklər hesab edir ki, ruslar başqa taktikalardan istifadə edə bilər. 10 günlük əməliyyat fasiləsi Rusiya qüvvələrinin geniş miqyaslı hücum əməliyyatlarına başlaması üçün kifayət deyil. Görünür, Rusiya ordusundan hücum əməliyyatlarını bərpa və davam etdirmək tələb olunur. Ona görə də istisna edilmir ki, Rusiyanın hücumu qeyri-stabil olacaq. Analitiklər yazır ki,